Salam əziz Sport 1 izləyiciləri, Dünya Çempionatı özəl efirdədir. Həmişəki kimi mən İlkin Sultanlı sizlərə bu verişi təqdim edir. Bu gün fərqli bir qonağımız var. Elhad Nəziri, Azərbaycan Milli Komandasının sabiq üzvü, gənc mütəxəssis. Xoş gəlmisiniz Elhad bəy. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm dəvətiniz üçün. Gəlin əvvəlcə səmimi bir etirafla başlayaq. Bütün oyunları izləyirsinizmi? Səmimi düzünü desək, bütün oyunları izləməyə imkan yoxdur. Çünki bu vaxt saatla problem yarandığına görə. Çünki elə bir bəlli bir vaxtda futbolları verirlər ki, yəni biz o vaxtı yatmış oluruq. Ona görə bütün oyunları 90 dəqiqə izləmək şansımız olmur. Elə isə başlayaq. Dünən 4 oyun keçirildi və 4 oyunun heç birində qələbə qazanılmadı. İspanya, Cabo Verde maçı bəlkə də turnirin ən sürpriz görüşlərindən biri oldu. Çünki əsas favorit İspanya millisi hesab olunur və bookmaker kontorları da İspaniyanı ən çox şans İspaniyaya verir. Buna baxmayaraq Afrika təmsilçisi və ilk dəfə ki Dünya Çempionatında iştirak edən Cabo Verde ilə bacarmadı. Görüş haqqında əvvəlcə fikirlərimizi bilək, sonra davam edək. Oyuna baxdım. Demək olar ki 90 dəqiqə İspaniyanın təzyiqi ilə, İspaniyanın üstünlüyü ilə keçdi oyun. Amma rəqibi də qeyd eləmək lazımdır ki, İspaniya kimi komandaya qarşı 90 dəqiqə o təzyiqə dözüb o cür müdafiə olunduqlarına görə onlara alqış düşür. Çünki İspaniya millisinə qarşı oynamaq, o futbolçulara qarşı oynamaq çox çətindir. Hətta oyunun 15-20 dəqiqəsinə qalmış Yamaldan istifadə elədilər ki, oturuşmuş müdafiəni yarsınlar cinahlardan. Yenə də onun qarşısını aldılar. Yəni rəqib konkret olaraq birinci zonada gözləyib əks hücumlara çalışırdılar ki, nəsə eləsinlər. Amma İspaniya kimi milli komandaya qarşı yəni bir xal qazanmaq 3 xala bərabər bir şeydir. Artıq bir nağıla çevirib Cabo Verde'nin bu uğuru və böyük sürprizlər gözləyirlər bu komandadan. Açığı mənə etiraf eləsəm, mənə qəribə gəlir. Yəni sadəcə havanın rütubətli və isti olmasının İspaniya oyununa təsir etdiyini düşünürəm. Çünki bu mundialda artıq 8 qrup da geridə qaldı. O 8 qrupun oyunlarına baxanda Afrika təmsilçilərinin sürpriz elədiklərini görürük. Bunu da mütəxəssislər, dünyadakı jurnalistlər və mütəxəssislər belə dəyərləndirirlər ki, hava çox istidir və rütubətlidir. Afrika təmsilçiləri də bu vəziyyətə alışıb deyə Avropa təmsilçiləri ilə, Amerika təmsilçiləri ilə oyunlarda üstünlük əldə edirlər. Yəni bunlar ən bariz nümunəsi İsveçrə ilə Afrika komandasının görüşü, Cabo Verde İspaniya komandasının görüşləri bunun əsas bariz nümunələrindən biridir. Sadəcə olaraq hər nə olsa da çox yaxşı komanda formalaşdırdıqlarını göstərirlər və dünya çempionatlarına təsadüf nəticəsində gəlmədiyini göstərirlər və maraqlıdır ki, mənim üçün çox maraqlıdır. Niyə Azərbaycan Cabo Verde ola bilmir? Çox maraqlı sual verdin. Düzdür, hava şəraiti çox önəmlidir, çox vacibdir. Baxmayaraq ki, top ölkələrin futbolçuları top liqalardan gəlirlər. Onlar yetəri qədər zaten enerjilərini itiriblər o liqalarda. Təbii ki, iqlim dəyişikliyi, hava dəyişikliyi futbolçulara çox təsir edir. Bunu da nəzərə alaraq hər hissələrdə futbolçulara su fasiləsi verirlər. Çünki bu da vacib bir məqamdır ki, futbolçular o itirdiyi enerjini ən azından su ilə, bəzi vitaminlərlə geriyə qaytarsınlar. Niyə Azərbaycan Cabo Verde ola bilmir? Çox maraqlı sualdır. Yəni bu barədə hamı danışır. Biz də həmişə danışmışıq. Təbii ki, bizim çempionatımızın və aşağı yaş qruplarından futbolçularımızın gəlməməyi bizi Cabo Verde kimi ölkələrin və yaxud da başqa dünya çempionatına çıxan ölkələr kimi yəni bir siyahıya salmaq olmur. Təbii ki, onların adlarını 100 nəfərdən soruşsan, bəlkə də bir nəfər o ölkəni tanıyır, amma adamlar dünya çempionatında oynayır. Amma Azərbaycan adını soruşsan, hər kəs tanıyır, amma futbolumuzda inkişaf yoxdur. Bunun da bu yaxınlarda da bir seminar var idi, orada iştirak elədim. Təbii ki, uşaq futbolunun, akademiyaların nə dərəcədə önəm daşıdığını bizə danışdılar, bizə göstərdilər ki, yəni əgər futbolçuların inkişafını istəyirsinizsə, bu akademiyalardan başlamalıyıq. Biz də bunu eləyirik, amma
Bu kör təbii şəkildə də, yəni gəlin reallığı danışaq ki, bugünkü gündə Azərbaycanda 18-19 yaşlı futbolçu əgər bacarığı, istedadı, şansı varsa, o gedib əsas liqaya düşürsə, bu adamın futbolçu karyerası olur. Yox, düşmürsə, bu adam ya birinci liqada və yaxud da ikinci liqada və yaxud əvəzedicilərdə oynayır. Uşağın əskərlik vaxtı gəlir, valideyn qalır pis vəziyyətdə. Uşağın futbolunu davam elətdirsin, yoxsa uşağın əskərlik məsələsini danışsın. Yəni, inkişafımızda çox böyük problemlər var. Ən böyük problem də bu meydança ilə bağlıdır. Ki, yəni Azərbaycanda bizim vaxtımızda bizdə düzdür, meydançalar yox idi bu qədər, eyni saydaydı, amma hər yaşadığımız yerin bir meydançası var idi ki, biz səhərdən axşama qədər orada futbol oynayırdıq. Ona görə də indiki nəslə baxırıq, yəni birazdan Azərbaycan millisi üçün biz futbolçu tapa bilməyəcəyik. Yəni çox böyük bir problem olacaq ki, altdan o, necə deyim, ithal eləyə bilmir, yeni nəsil gəlmir. Coğrafiyanın qədər olduğuna inanırsan? Ola bilər. Məsəl üçün, belə deyək də, Capo Verde də müstəmləkə ölkə olub, yəni Portuqaliyanın müstəmləkəsi olub, Azərbaycan da SSR-in tərkibində olub. Aşağı yuxarı eyni vaxtlarda müstəqil olmuş dövlətlərik. Sadəcə olaraq bizdən Rusiyaya futbolçu idxalı olmadı və yaxud da ki, Rusiya bizdən futbolçuları götürməyi istəmədi. Çünki özlərində də çox yaxşı futbolçular var idi. Başqa 15 ölkənin, yəni 15 qardaşın digər qardaşlarına üstünlük verdilər. Azərbaycandan futbolçular götürmədilər öz çempionatlarına. Bu da bizə təsir edir və həm də ki, Afrikadan və yaxud da ki, Asiyadan dünya çempionatına getmək Avropaya nisbətən daha rahatdır. Mən elə düşünürəm. Düzdür, komanda sayı olaraq bəlkə Avropadan daha çox komanda gedir. Nə vaxtsa biz də Kosova kimi və yaxud da ki, Gürcüstan kimi hansı böyük turnirlərdə iştirak edə bilərik. Amma çətindir də, yəni gəlin etiraf edək ki, çətindir. Çünki illərlə formalaşmış, dünya çempionatının əsasını qoymuş komandalar demək olar ki, Avropadadılar. Amma Curaçao gedə bilir öz materikindən, öz qitəsindən, Capo Verde kimi ölkə gedə bilir. Mən düşünürəm ki, o vaxtı böyük bir üstünlüyüdür Asiyadan Avropaya keçmək bizim üçün yaxşı bir nəticədir. Çünki klublarımız daha peşəkarlaşırlar, daha yaxşı turnirdə iştirak edirlər. Amma milli komanda baxımından bəxtimiz gətirmir. Əgər biz düşünürəm ki, Asiyada olsaydıq, ən azı 2 dəfə dünya bu müstəqillik ilində 35 il ərzində ən azı 2 dəfə dünya çempionatında vəsqə qazanardıq. Mən düşünürəm və Avropa Asiya çempionatında mütəmadi bəlkə iştirak edərdik. Çünki Azərbaycan futbolunun, Azərbaycan klubunun inkişaf səviyyəsi bəzi Asiya ölkələrinə baxanda çox yaxşıdır. Düzdür, Özbəkistan təzə inkişaf edir. Çünki orada da boşluqdur. Yaponiya var, vəssalam, Çin var. Neçə illərdir Çin Asiyada bir işlər görə bilmir. Səudiyyə Ərəbistanı yalnız pul vasitəsilə işlər görməyə çalışır. Müəyyən ölkələrdə baxırsan ki, Capo Verde'nin özündə bəlkə də Boz kimi bir stadion yoxdur. Bəlkə də Qarabağ kimi bir klub yoxdur. Sabah kimi bir klubları yoxdur, amma dünya çempionatındadır. Məncə də bu da sırf elə bizim yerləşdiyimiz Avropada, yəni futbolun ən yaxşı beşiyi, ən yaxşısı məncə Avropadadır və buradan dünya çempionatına, elə Avropa çempionatının özünə getmək çox çətindir. Məsələ nədir? Bu adını sadaladığımız ölkələrin ən azından millisində 3-4 futbolçu var ki, onlar Avropa klublarında oynayırlar. Yəni bizdə varmı elə bir futbolçu Avropanın hansısa bir klubunda mütəmadi şəkildə çıxsın oyunları oynasın? Bunun da səbəbi nədir? Məsəl üçün Ryan Mendes Portuqaliya əsillidir. Portuqaliyada başlayıb sonra görüblər ki, o qədər keyfiyyətli deyil, Türkiyə filan. İndən axırıncı Iğdırda oynayır. Məsələn, İğdır 1-ci liqadadır, Türkiyənin 1-ci liqasındadır. Mən düşünürəm ki, Azərbaycan Premyer Liqasında çıxış edən 8 klub İğdırdan daha yaxşıdır, ən azı. Bu adam futbol... Bəlkə büdcə baxımından ola bilər İğdır. Bir şey ki, Sokar olaraq, bizim şirkətimiz Sokar olaraq sponsorluq edir. Yəni, adam futbolu qutardığı vaxtda son getdiyi klub İğdır olub da. Yəni, ümumiyyətlə götürsək, İlkin, məsələ nədir? Avropa futbolunda Azərbaycan adı gələndə, yəni bizim çempionatın səviyyəsini deyim, yəni Azərbaycanlı futbolçuların Avropada qıtlığını deyim ki, biz Azərbaycanlı olaraq Avropada özümüzü futbolçular olaraq sübut eləyə bilməmişik. Yəni elə bilirsən. Bəli.
Çünki reallığı danışaq da. Maraqlı, bax elə söhbət fırlandı, gəldi, ora çıxdı. Gəlin bax elə danışaq mən oynadığım O dövrdə. dövrdən bir danışaq. 2012-2013 mövsümü idi. Onda Azərbaycandan bir dənə Avropada oynayan mən idim. Bəli. Bir dənə Rumıniya transferi olan futbolçu mən idim. Bir də Ruslan Abuşov Rubində idi onda. Bu ən böyük günahı, ən böyük səbəbi özümdə görürəm. Mən öz üzərimdə daha çox çalışsaydım, daha çox işləsəydim, mən olduğum dönəmdə zaten Kosmin Kontra özü məni Antalyada təlim məşq toplantısında Moldovada oynadığım dönəmdən görüb bəyənib məni o kluba dəvət eləmişdi. 3 illik də müqaviləm var idi. Sadəcə olaraq mənim öz səhvlərim oldu ki, mən işimə daha peşəkarcasına yanaşmadım və o 3 illik müqavilə, o biraz necə deyim, şan, şöhrət məni biraz yəni aldatdı ki, bu daimi olacaq. Amma yavaş-yavaş heyətdə oynamağa başlayırdım. Hətta Avroliqanda 90 dəqiqə başladım oynamağa Petrolun heyətində. Həmin ili Rumıniya kubokunu götürdük, Rumıniya bürünc medalını götürdük. Amma bir jurnalist var idi ki, indi saytın da adını açıqlamayacağam. Yəqin ki, özü baxır. Yəni mənim orada qalmama səbəblərimdən də biri o idi ki, həmin Azərbaycanlı jurnalist çox sağ olsun, dəstək yerinə mənim Elhad Əhmədov olaraq soyadımın dəyişilməyindən tutmuş, bütün yaxşı bir məlumatlar olan, olmayan hər şeyi Rumıniya mətbuatına göndərmişdi. İndiyənə kimi yadımdadır ki, deyəsən Klujla oyun qabağı idi. Oyuna gedirəm, bütün futbolçular hamısı məndən Əhmədov soyadı ilə belə deyib, gülüb, zarafat edirlər. Mən də belə şokdayam ki, yəni bunlar Əhmədov, yəni familiyası burada necə ola bilər də? Bəs deyir, xəbərin yoxdur? Yox, bir dənə Rumıniya mətbuatında rsp.ru saytı var. Hələ bu günə qədər də o məlumat durur o saytda. Girdim, baxdım ki, yəni sağ olsunlar, bütün məlumatlar nə varsa hamısını Rumıniya mətbuatına göndəriblər və bu da Rumıniya mətbuatında çox böyük bir problem yarandı. Hətta buna görə Kosmin Kontra mətbuat konfransı keçirdi ki, futbolçunun soyadının və yaxud da yaşının dəyişdirilməsi, yəni bu bizim problemimiz deyil. Bu zaten Elhad Nəziri Azərbaycan millisinin oyuncusudur. Belə bir şey varsa necə bir futbolçu millidədir? Yəni bu sizin problemimizdir. Yəni bu məlumata qədər veriləndən sonra artıq istər-istəməz Avropada elədir ki, mən gənc futbolçu olaraq getmişdim. Onda mənim 19-20 yaşım var idi. Heç bir baş məşqçi, heç bir klub istəməz ki, yəni öz komandası ətrafında belə bir problemlərlə söz-söhbət dolaşsın və ondan sonra qəribə nüans nə idi? Yəni orada problem yaşının dəyişdirilməsi idi, yaşının dəyişdirilmişdimi həqiqətən yoxsa soyadının? Yox, orada məlumata görə, yəni Elhad Nəziri necə olub, familiyasını dəyişdirib. Bundan əvvəl Elhad Nəziri familiyası ilə yox, Elhad Əhmədov olub, düzdür, mən familiyamı dəyişdirmişəm. Yəni o da bu barədə də yetəri qədər açıqlama vermişəm, nəyə görə familiyamı dəyişdirmişəm. Amma ən azından o müsahibənin orada çıxmağı, yəni Rumunların bu barədə heç bir məlumatı yox idi də, yəni mən soyadımı dəyişdirmişəm və yaxud yaşla bağlı başqa bir məsələlər. Sağ olsunlar ki, bizim özümüzünkilərin onlara verdiyi, necə deyim, məlumatla orada istər-istəməz məndə problemlər yarandı klubla bağlı. Sadəcə təzə-təzə başlayırdım heyət oynamağa və yaxud ehtiyatdan girib oyunları oynamağa. İstər-istəməz kluba mənfi təsir göstərirdi deyə özüm də hiss elədim ki, artıq Kosmin Kontra o şansları mənə verməyəcək və komanda ilə qarşılıqlı razılaşdıq. Ondan sonra Azərbaycana üst tutdum. Düzdür, həmin dönəmdə mənim yaxşı menecerim olsaydı, bəlkə də mən o dönəmdə Azərbaycana yox, başqa klublara gedərdim. Yenə də deyirəm ki, Avropada uğurlu olmamağımın ən böyük günahkarlarından biri özüməm. Amma mən o dəstəyi Azərbaycandan görmədim ki, bir Azərbaycanlı futbolçunun Avropada oynadığına görə ona bir dəstək olsun. Mən bu dəstəyi görmədim. Ümid edirəm ki, bundan sonraki futbolçulara bu yol həm jurnalistlər tərəfdən, həm Azərbaycan futbol sevərləri tərəfdən o dəstək gələr. Əllərindən gəldiyi qədər də Avropada oynayan futbolçulara dəstəkləsinlər ki, o arxasında o gücü, o millətini hiss eləsin ki, daha yaxşı oynamağa çalışsın. Zaten 1-2 futbolçu var. Gəlin bütün günü Mahiri pisləyək, Mahiri danlayaq. Biz onunla heç nə əldə edə bilməyəcəyik. Amma adam stabil olaraq 5 ildir, 6 ildir Avropada qalıb. Yəni daha yaxşı dəstək olmalıyıq ki, o bizim ən azından ölkəni orada təmsil eləsin.
Səmimi olaraq deyim ki, fikirlərimin heç birinə qoşulmuram. Çünki yəni nəyə görə sənin vaxtında da elə bilirdik ki, adın show biznesdən çox hallanırdı. Yəni burada hər hansı bir jurnalistin bir qəbahəti yox idi. Üstəgələ Mahirin vaxtında hər hansı bir jurnalist gedib Mahirə demədi ki, Legia azarkeşləri ilə dalaş. Amma indi Mahir peşmandır, qayıtmaq istəyir hətta Legiaya. Bəli, bizim futbolçuların bəzən ego problemi var, amma çox yaxşı futbolçularımız var. Elə sən də onların içində olmusan, Mahir də. Bəlkə də Azərbaycan futbol tarixinin ən istedadlı futbolçusudur Mahir. Amma ego problemi Azərbaycanın futbolçularının başına çox vaxt oyun açır. Biz qaydaq Belçika-Misir oyununa çox maraqla gözlənən oyunlardan biri idi. Belçikanı favorit görürdülər, amma Misir də Afrikanın ən yaxşı kollektivlərindən biridir və ən yaxşı kollektivi olduğunu da göstərdi. Hesab 1-1 qutardı. Görüş haqqında fikirlərin çox maraqlıdır. Bu oyuna da baxdım. Qarşılıqlı hücumlar şəraitində keçirdi. Hər iki komanda hücumlar eləyirdi, amma ən çox Belçikanın üstünlüyü var idi ki, konkret olaraq Misir millisini öz zonalarında saxlamışdı, öz zonalarında otuzdurmuşdular. Düzdür, Misir komandası həm öz qapısına qol vurdu, həm rəqib qapısına qol vurdu, amma ümumi oyunu götürsək, yəni üstün tərəf Belçika millisi idi ki, o müəyyən gedişləri, müəyyən epizodları oldu ki, onları qola çevirə bilmədilər. Bu oyunlara baxdıqdan sonra Belçika millisini favorit görürsənmi? Çünki bir çox mütəxəssislər Belçika millisini favorit görürdülər dünya çempionu olmağa. Artıq o belə deyək də pik nəslinin, Belçikanın pik nəslinin sonlarıdır. De Bruyne karyerasını bitirir demək olar ki, məncə sonuncu dünya çempionatıdır. Courtois da yəqin ki, sonuncu dünya çempionatıdır. Nəsə eləyə biləcəkmi bu komanda? Ümumiyyətlə çempionat, ölkə çempionatı da olsun və yaxud başqa bir turnirlər olsun, ilk oyunlar həmişə çox çətin olur və təxribat xarakterli deyərdim də. Yəni bütün komandalar ən birinci müdafiəni düşünür ki, ilk oyunda ən azından buradan bir xalla kifayətlənək ki, növbəti oyunlarda artıq rəqibləri də görürsən, rəqibin boşluqlarını da analiz edirsən ki, hansı üstün və zəif cəhətləri var. Ümid edirəm Belçika millisinin heyətində çox kifayət qədər yaxşı top futbolçular var. Yəni Belçika millisinin yaxşı yerlərə gedəcəyini düşünürəm. Həm oyun baxımından, həm futbolçuların keyfiyyəti baxımından. Növbəti oyun Uruqvay Səudiyyə Ərəbistanı arasında keçirildi. 1-1 hesabı ilə başa çatdı. İki fərqli hissə izlədim mən bu oyunda. Birinci hissə Səudiyyə Ərəbistanı çox yaxşı mübarizə apardı, amma ikinci hissədə Uruqvay millisi bütövlükdə üstünlüyə malik idi. Bielsa Səudiyyə Ərəbistanı sanki öyrənməyə elə ikinci hissədən başlamağa başladı. Yəni birinci hissədə öyrəndi, ikinci hissədə məğlub etməyə çalışdı, amma alınmadı. Məncə də qrupun və turnirin sürpriz nəticələrindən biri bu idi Səudiyyə Ərəbistanın. Buna baxmayaraq ki, Səudiyyə Ərəbistanının mütəmadi olaraq dünya çempionatlarında iştirak etsə də zəif kollektivlərdən sayılır. Amma bu dəfə sürpriz etdilər. Ötən mövsüm sensasiya. Argentina millisi ilə. Bundan qabaqki turnirdə bu hava şəraiti, hava amili. Amma yəni axşam saatlarındaydı bu. Yəni Amerikadakı axşam saatlarındaydı. Həm də Meksika Uruqvaya lap yaxında, Amerika Uruqvaya çox yaxındır. Yəni Uruqvay daha yaxşı olmalıdır bu oyunda. Maraqlı məqam burasındadır ki, Səudiyyə Ərəbistanı artıq qrupdan da çıxa bilər. Belə deyək də Uruqvay ilə heç-heçə eləyib İspaniyaya nəsə deməyək, çünki Capo Verde ilə heç-heçə eləyən komandadır. Capo Verdeni məğlub etsələr, bu komanda 4 xalla ən yaxşı üçüncülərdən biri olaraq play-offa çıxa bilər. Tarixlərində bir ilk ola bilər. Maraqlı görüş idi. Uruqvay da bu turnirin favoritlərindən biri hesab olunurdu. Amma yəni həqiqətən bu qrupda ilk oyundan sonra hər 4 komandanın da şansı olacağını mənə desəydilər əvvəlcədən inanmazdım. Çünki Uruqvay, İspaniya avtomatik olaraq artıq bunlara 3 xal verilmişdi. Sadəcə meydanda onu göstərdi ki, artıq ancaq Azərbaycandan başqa bütün zəif ölkələr güclənib. Bir Azərbaycan millisi üçün bütün rəqiblər çətindir. İnşallah bizim millimiz də o səviyyəyə gəlib çatar. Biz də istəyirik ki, millimizi Dünya Avropa çempionatında görək. Amma məsələ nədir? Həmişə bayaq da qeyd elədim ki, turnirin ilk oyunu hər zaman çətin olur. Bir də hansı ki, üstün komandaya qarşı oynayanda bütün komandalar
oturuşmuş müdafiədə olur. Bəli. Yəni oturuşmuş müdafiəni də yarmaq çox çətin bir mövzudur. Həm də ki, komandaları tanımaya. O siz deyirsiniz ikinci hissədə istədilər ki, nəyisə dəyişsinlər. O da artıq vaxt zaman gec olduğuna, vaxtın çox olmadığına görə artıq o müdafiəni yarmaq şansı olmur, variantlar olmur, vaxt gedir, dəqiqə gedir. Ona görə də ilk oyunun nəticələri belə sensasiya gətirib çıxarda bilir. Bir məqam diqqətimi çəkdi. Səudiyyə Ərəbistanı millisinin heyətində heyətdəki 11 futbolçunun 10-u Səudiyyə Ərəbistanı çempionatında çıxış edirdi. Sadəcə bir futbolçu Avropada çıxış edir. Sən də bayaq bildirdin ki, bax bizim ölkədən hər hansı bir futbolçu xaricdə çıxış etmir. Oysa Səudiyyə Ərəbistanında misal çəkmək olar da həmişə öz çempionatlarında oynayıblar bu futbolçular. Sadəcə bir dənə əl duası var. O indi Romadadır səhv eləmirəmsə, bundan öncə Villarreal-daydı. Bunu Tural da danışdı. Səudiyyə Ərəbistanı özü ödəyir o futbolçunun maaşını. Yəni öz çempionatlarında oynayıb da dünya çempionatına gedə bilərlər. Məsələn, Capo Verde millisi başa düşdük, Portuqaliyadan yığılmış, Portuqaliya millisinə düşməyən futbolçuların 90% Capo Verdedədir. Bəzən olur da belə ölkələrin qitə olaraq şansı gətirir ki, yəni onların düşdüyü hansı ölkələr var ki, onlar o qədər zəif ölkələr olurlar ki, onların çıxmaq şansı daha böyükdür. Amma Səudiyyə kimi ölkələrdə, ərəb ölkələrində daha çox deyərdim ki, Avropada tanınmış futbolçuların axını baxımından, yəni həm maliyyə cəhətdən yaxşı maliyyə tərəfi var ki, futbolçular ora gedir. İstər-istəməz bu futbolçuların da axını o ölkənin çempionatına tələbatı artırır. Hər hansı bir istedadlı gənc futbolçuları da ora çağıranda o adlı sanlı futbolçuları eşidib getmək şansı çoxdur ki, nəinki bizim liqamızda. Və həm də ulduz futbolçularla bir yerdə oynaya-oynaya özləri nəsə öyrənirlər. İnkişaf gedir, bəli. Nə qədər özündən üst səviyyədə futbolçularla məşq eləsən, oyunlarda iştirak eləsən, əlbəttə ki, o futbolçunun inkişafı hər dəfə getdikcə oyundan oyuna artacaq. Məsəl üçün, coğrafiya qədərdir dediyimiz və bəxti gətirilən ölkələrdən biri də Yeni Zelandiyadır. Avstraliya materikində yaşayırlar bunlar. Okeaniya və Avstraliya. Burada yerləşir ölkə. Orada ən güclü ölkə Avstraliya ölkəsi idi və sonradan onlar federasiya olaraq qərar verdilər ki, Asiyada oynasınlar. Çünki Okeaniya və Avstraliyada onlara bab olacaq bir rəqib yox idi. Və gəlib dünya çempionatında da çox pis nəticələr göstərdilər. Ona görə də köçdülər Asiyaya. Futbol olaraq köçdülər Asiyaya. Qaldı orada bir dənə tək normal inkişaf etmiş ölkə, stadion tapıla biləcək, mədəni olaraq inkişaf etmiş bir dənə ölkə Yeni Zelandiya qaldı və artıq Yeni Zelandiya Avstraliyanı əvəz edərək gəlir dünya çempionatına. Və dünya çempionatında da, ümumiyyətlə dünya çempionatı elə bir yerdir ki, burada hamı özünü göstərməyə çalışır da. Biri futbolçu olaraq qiymətini qaldırmağa çalışır, biri məşqçi olaraq öz dəyərini artırmağa çalışır, biri konkret fikirləşir ki, bax mən burada bir dənə hərəkət eləsəm belə, keçəcəm, məsəl üçün deyirəm, Yeni Zelandiyada olan bir futbolçu, məsəl üçün deyirəm, Azərbaycan Premyer Liqasında hər hansı bir klubda oynaya bilərəm, Capo Verdedən bizdə iki futbolçu var da, bilirsən də, Leandro Andrade ilə Patrick Andrade və kifayət qədər çox yaxşı komandalarımızda oynayırlar. Bəli, kifayət qədər də yaxşı təcrübələri var. Və kifayət qədər də yaxşı maaşlar alırlar. Bəli. Yəni, çox yaxşı maaşlar alırlar. O Capo Verde'nin o digər futbolçular üçün artıq Azərbaycan bazarı yaxşı açılacaq. Yeni Zelandiya üçün, futbolçular üçün Azərbaycan bazarı açılacaq. Bəlkə də Səudiyyə Ərəbistanı üçün onların ehtiyacları yoxdur, açığı. Ehtiyacları olmasa da. O Çempionlar Liqasında, Avropa Liqasında filan oynamaq istəyirlərsə, daha yaxşı turnirlərdə oynamaq istəyirlərsə, Sabaha, Qarabağa, Neftçiyə, Zirəyə, Turantovuza gələ bilərlər də. Bu dünyanın ən mötəbər turniridir. Və özlərində çox yaxşı şəkildə göstərirlər. Başa düşürsən, mən bəzi ölkələr var idi, Zaurla verilişdə burada müzakirə edəndə deyirdim ki, məsəl üçün, Iordaniya millisinin üzvləri, yəni Azərbaycan klubları üçün Iordaniya millisinin üzvləri çox yaxşı bir seçim olacaq. Çünki dünya çempionatına çıxış edirlər. Sonra Omar Hani var idi, bizdə Qəbələdə oynayırdı. Iordaniya millisinin üzvü idi. Oradan futbolçu ala bilərlər. İndi gəlib onlar da yaxşı sabah səhər-səhər Avstriyanı oynayacaqlar. Onlar o nəticə əldə edəndə artıq bizim üçün bazar qiymətləri artacaq. Bizim klublar da artıq onları ala bilməyəcəklər. Başa düşürsən? O qədər yaxşı bir çempionat keçir ki, qəribə bir çempionatda şoka düşürsən ki, düşünürsən ki, Yeni Zelandiya
İrana uduzar da. Gəlir 2-2 eləyir. Yəni normalda futbol hər zaman elə bir idman növüdür ki, 90 dəqiqədən sonra hesabın nə olacağı bəlli olur. O futbolçular da, o ölkələr də zaten bilirlər ki, bu dünya çempionatına çıxmaq hər il nəsib olan bir şey deyil və həm ölkələri üçün, həm ölkələrinin bayrağı üçün, həm öz gələcəkləri üçün, futbolçu karyeraları üçün futbolçular maksimum əlindən gələn ən yaxşı şəkildə edirlər ki, ən birinci bunlar Avropa bazarına gedib düşə bilsinlər. Evet. Çünki o adını sadaladığımız ölkənin futbolçuları o kifayət qədər məbləğə futbol oynamırlar. Bəli. Onların istəyi zaten ölkə olaraq, futbolçuları olaraq, həm ölkə olaraq istəkləri odur ölkənin adını qaldırsınlar və futbolçuların idxalı olsun ki, Avropada oynasınlar. Futbolçular da kim özünü yaxşı tərəfdən göstərdi, yaxşı Avropa klublarına getməyi düşünür. Ona görə də bu nəticələrə gəlib nail olurlar, ölkə olaraq, futbolçu olaraq. Səhər saat 5-də başlamışdı. Ümid eləmirəm ki, nə qədərsə adam buna oturub baxsın Azərbaycandan. Təbii ki, bir İran sevərlərdən başqa və açıq mən də o yəni İran millisinə görə bu oyuna baxdım. Çünki çox əziyyət çəkdilər bu mundialda. Həm müharibəyə görə çox əziyyət çəkdilər, həm də ki, Meksikada qalırlar, Amerikada oynayırlar. Amerika icazə vermədi ölkəyə girişi. Bəlkə qrupdan çıxsalar Amerika, İran oyunu olacaq. Onda FIFA baskı ediyə qala. Çətin məsələdə çox əziyyət çəkirdilər və əziyyət çəkdiklərinin də göstərdilər. Fiziki olaraq çox yüklənmiş görsənirdilər, zəif görsənirdilər. Yeni Zelandiyadan İrana 2 qol vurması artıq bir Yeni Zelandiya üçün yaxşı, İran üçün fiyasko bir nəticədir. Hansı ki, Belçika, Misir oyununda heç də qeyd alınmışdı. İran bu komandalar, bu Yeni Zelandiya məğlub etsəydi, demək olar ki, qrupdan çıxmışdı. Qrupdan çıxıb yaxşı bir şans Bəli, idi İran Misirlə millisi üçün. heç eləsəydi, yaxud Belçika ilə heç eləsəydi, artıq Həm futbolçular olaraq, həm komanda motivasiyalar olaraq çox var. böyük bir rahatçılıqla növbəti Amma oyuna olmadı. çıxacaqdılar. Ehad bugün 4 oyun keçiriləcək, 4 fərqli oyun. Ümid edirəm ki, bugün heç olmasa qələbə görəcəyik. Yəni HSC-lərlə artıq yorulduq. Fransa Seneqalla qarşılaşacaq. Bu oyun 2002-ci ildə baş verib. Dünya çempionatının açılış maçında Seneqal Fransanı 1-0 hesabı ilə məğlub Bəli, etmişdi. 1-0 məğlub etmişdi. Və 4-1 finala qədər irəliləmişdi bu komanda. İndi də belə bir heyətləri olduqlarını düşünürlər. Çox yaxşı futbolçuları var. Maneni adını çəksək bəsdir elə. Amma dünyanın ən yaxşı komandası hesab olunan Fransaya qarşı oynayacaqlar. Bu heyəti dünya çempionu olmağa favorit görürlər. Bu qarşılaşma haqqında fikirlərim maraqlıdır. Təbii ki, kağız üzərindən götürsək, %100 Fransa millisi üstündür. Hətta dünya çempionu olacaq ölkələrdən 3 ölkə varsa biri də Fransa millisidir. Bu həm futbolçuların keyfiyyəti, həm futbolçuların çıxış etdiyi klublardan yəni baxsaq görərik. Təbii ki, futbolda sensasiyalar olur və çempionatın ilk oyunları həmişə çətin olur. Amma real favorit götürsək ki, bu oyunun qalibi kim olacaq? Təbii ki, Fransanı qeyd eləyərdim. Çünki onların da Seneqalla biraz aralarındakı o 2002-dəki o 1-0 məğlubiyyətdən sonra o futbolçuların o sevinci, o Fransa millisinin oyuncularını o məğlubiyyəti göstərməkləri təbii ki, Fransa millisi. Həmin vaxt Deşamp səhv eləmirəmsə həmin millidə oynayırdı. Bəli. Və ümid edirəm ki, Fransanın o da yadında qalıb ki, Seneqaldan bunun əvəzini çıxsın. Turam oynayırdı, Turamın oğlu indi oynayır. Yəqin ki, Turam deyib də, yəni bunlar başına, biz eləyə bilmədik, siz başlarına oynatın. Bir darmadağın görsək, təəccüblənməyək məncə. Fransa Seneqalı darmadağın edə bilər. Növbəti oyun İraq-Norveç arasındadır. Turnirin məncə sürpriz komandalarından biri və daha yaxşı irəli gedəcək komandalardan biri Norveç millisi olacaq. Bəli. Və 2 yaxşı hücumçusu var. Biri İngiltərə Premyer Liqasının bombarderlərindən biridir, Erling Haaland. Digəri isə İspaniya La Liqasının bombarderlərindən biri olan Sørlothdur. Düzdür, Norveç millisi tək hücumçuluq sistemində oynayır. Amma Solbakken bu dəfə 2 hücumçu ilə çıxa bilər. Necə eləyəcək özü bilər, baş məşqçi özüdür. Amma çox yaxşı heyətə malikdir Norveç. Arsenalın futbolçusu Martin Odegaard da oradadır. İngiltərə Premyer Liqasının qalibi olmuş. Və bu oyunda da qələbə qazanmağa çalışacaq ki, hətta 4-5 top vurmağa çalışacaq ki,
digər komandalardan daha üstündə olsunlar. Argentina, Əlcəzair bu qrupdadır. Argentina yəqin ki, Əlcəzairlə oyunda qalib gəlməyə çalışacaq. Çalışacaq ki, Norveç bu qrupdan qrup ikincisi olaraq çıxmağa bacarsın. Bəli, həm əllərinə yaxşı şans düşübdü bu oyunla, İraqla oyun Norveç millisinin. Düzdür, növbəti oyunu, keçmiş oyunlara baxsaq görərik ki, İspaniya olsun, Belçika olsun, yəni kifayət qədər heyətlərində adlı sanlı futbolçular olub, amma xal itkisi ilə üzləşiblər. Yenə də deyirəm, indi orada məşqçilərin futbolçulara verdiyi gedişatdan önəmlidir ki, artıq bu İspaniya millisinin, Belçika millisinin xal itirməkləri, yəqin ki, bu məşqçilər bunun üstündə analiz eləyir ki, rəqib bizdən qorxaraq, yəni öz zonalarına keçirlər, müdafiə olunurlar. Yəqin ki, Norveç millisi də bunun qarşısını almaq üçün hansısa bir gedişatlardan istifadə edəcəklər ki, təbii ki, Haaland kimi futbolçuya qarşı İraq millisinin futbolçuları təbii ki, öz meydançasında gözləyəcək. Yəqin ki, bunu bir taktiki gedişatla üstündən gəlsələr, ümid edirəm ki, yəni Norveç millisi çox rahat şəkildə qələbə qazanacaq. Argentina Əlcəzair qarşılaşması səncə üstünlük kimdədir? Son dünya çempionları hansı ki, hazırda onları favorit hesab eləmirlər və bu Argentinanın özlərinə qələbə gəlir ki, biz son dünya çempionlarıq və üstəgələk də o komanda çox gənc komandaydı və hamısı artıq təcrübə toplayıb və Avropanın müxtəlif komandalarında, klublarında çıxış edirlər, güclü komandalarında, klublarında çıxış edirlər. Əlcəzair millisi də inkişafda olan yığmadır və burada da artıq ardıcıl ikinci dəfə səhv eləmirəmsə dünya çempionatında iştirak edirlər. Bir çox futbolçular Avropadan yaşayan, amma Əlcəzair əsərli olan futbolçular artıq öz millilərini seçməyə başlayıblar. Maraqlı görüşlərdən biri olacaq, amma favorit səncə də Argentinadır. Bəli, Argentinanın heyətində olan artıq götürsək və keçən ilki məşqçinin də bu futbolçularla yaxşı anlaşdığını, yəni düşünsək ki, yəni artıq neçə ildir bərabər işləyirlər, futbolçuların keyfiyyətini də bilir və hansı taktiki gedişləri eləyəcəyini də komanda artıq otuzdurub komandaya. Ümid edirəm ki, yenə deyirəm də, yəni bu ilk oyunlar hər zaman çətin olur və bir rəqib üstün, bir rəqib zəif olanda avtomatik olaraq zəif rəqib bir gedişatı var ki, əks hücumlarda rəqibə qarşı oynasınlar. Amma Argentina millisində Messi kimi futbolçular hər an, hər dəqiqə yəni qol imkanları yaradacaq futbolçudur. Ona görə bu oyunun favoriti Argentinanı düşünürəm ki, rahat şəkildə qələbə qazana bilərlər. Dünya çempionları ola bilərmi? Mənim bu ilki favoritim, yəni düşünürəm ki, ya Almaniya, ya Fransa millisi olacaq. Yəni bu iki ölkədən birini düşünürəm. Açıq düşünürəm ki, bu oyuna Azərbaycandan heç kim baxmayacaq. Səhər saat 8-dədir. Düzdür, bir çoxları işə gedir. Ola bilər ki, internet, telefonu qoşarlar maşında, baxalar kimsə. Artıq oyanmaq vaxtıdır. Saat 8-də Avstriya, İordaniya oyunu olacaq. Şəxsən mən bu oyuna görə yuxusuz qalmaram. Yəni durub baxmaram. Yəni ölkələrin də bizim ölkəyə bir yaxınlığı yoxdur ki, bağlılığı yoxdur ki, hansısa bir futbolçuya görə bax. Ümumiyyətlə bu dünya çempionatı elə bir vaxta salıblar ki, yəni Cənubi Amerika tərəfdə bu normaldır bunların bu saatda futbola baxmağı, amma bizdə problem yaradır. Yəni ümid edirəm vaxt olduqca bu saatda olan futbolları, yəni günorta saatında təkrarına oturub baxırıq ki, ən azından oyunun nəticələri və kimin üstün zəif olduğunu görək. Avstriya konkret favoritdir bu görüşdə. Əslində bu dünya çempionatında artıq 8 qrup başa çatıb və rahat şəkildə mən deyə bilmirəm ki, bu komanda favoritdir. Yəni çünki hər sensasiyalar o qədər olur ki, bəli. Və adam belə qalır belə ki, birdən gəldi Yordaniya, bir dənə vurdu. Yaxşı olmayacaq da. Heyət və kağız üzərində demək olur. Və həm mən düşünürəm ki, elə bu dünyada da sırf Avstriyalılar və ya ancaq İordaniyalılar bu oyuna baxa bilər. İnanmıram da ki, stadion ümumiyyətlə dolsun keçirəcək stadion. Bir də dünya çempionatının ab-havasını istəmək istəyən bəzi şəxslər var da, yəni ki, onlar konkret ab-hava istəmək istəyirlər, fərqlilik görmək istəyirlər, yeni mentalitet, mədəniyyət öyrənmək istəyirlər, baxa bilərlər.
Belə, Elhad, maraqlı bir söhbət oldu. Təşəkkür edirəm ki, dəvətimizi qəbul elədin. Mən təşəkkür edirəm sizə. Bu 2 həftəlik bir müddətdə Azərbaycan futbolundan ən çox danışdığımız veriş bu oldu. Az qalsın proqram gedirdi. Bizim bir başqa bir verişimiz var, ötürmə verişi. Elə bir onun formatına dönürdü. Yaxşı qayıtdıq geri. Çox sağ ol, minnətdaram. Təşəkkür edirəm. Bizə ayrılan vaxt başa çatdı. Sağ olun, salamat qalın. Sağ ol.